Biz addımlar atmalı və erməniləri minalı ərazilərin xəritələrini verməyə məcbur etməliyik. Bunu Fransalı senator Natali Gule Mişahinə eksklüziv müsahibəsində deyib. O, Fransanın ölkəmizdəki səfirinin bu məsələdə Azərbaycana kömək etmək istədiyini də bildirib. Senator ermənilərin xəritələri Azərbaycanda saxlanılan diversantlara dəyişdirilə biləcəyi fikrinə də münasibət bildirib. Müharibədə ədalət deyilən bir şey yoxdur. Bu müharibədir. Söhbət iki centilmendən getmir. Ona görə bir şey gözləməməliyik. Biz müharibə ilə bağlı beynəlxalq qanun qaydalara sadiq qalmalıyıq. Qarşı tərəf sizə xəritələri verməlidir. Bu qətidir. Çünki beynəlxalq nizamnamələr də bunu tələb edir. Sizin azad olunmuş ərazilərinizdə olan minalar Şimali Koreya ilə Cənubi Koreya arasında olan minalardan daha çoxdur. Və əgər əskərlər atəşkəsdən sonra sərhədləri keçirsə, onlar terrorçu hesab olunurlar və buna görə mühakimə olunmalıdırlar. Natali Gule haqlı mövqeyə görə Fransadakı erməni lobbisinin tənqidlərinə məruz qaldığını deyir. Lakin o mövqeyindən dönməyəcəyini, ədaləti bərpa etmək üçün əlindən gələni edəcəyini bildirib. Senator sentyabr ayında onun təşəbbüsü ilə Azərbaycana səfər edəcək nümayəndə heyətinin məqsədləri barədə də məlumat verdi. İnsanları hər şeyi öz gözü ilə görmək üçün Azərbaycana gətirmək çox vacibdir. Çünki indi Fransa erməni lobbisinin baxışları ilə görür. Regiona baxışda böyük bir disbalans var. Ona görə Azərbaycanı öz gözlərimizlə görməliyik. Mənim həmkarlarım Azərbaycanın regional sabitlik və iqtisadiyyatdakı böyük rolunu anlamalı, Azərbaycanın qonşu ölkələrə necə kömək etdiyini görməlidir. Prezident Əliyevin də dediyi kimi Azərbaycanı iblis kimi təqdim ediblər. Ona görə insanları bura gətirməliyik. Onların bu ölkəni, onun gücünü öz gözləri ilə görməsi çox vacibdir. Natali Gule Azərbaycanın Fransada lobbiçilik fəaliyyətini gücləndirməli olduğunu deyir. Əks halda ermənilər orada bütün məlumatları təhrif olunmuş, özlərinə sərf edən şəkildə çatdırırlar. Eyni zamanda jurnalist kimi çalışan insanların fəaliyyəti də öz sözünü deyir. Fransada hər həftə nəşr olunan L'Express xəbər jurnalı var. Bu jurnalın beynəlxalq məsələlərdən yazan jurnalistlərindən biri Christian Makariandır. Belə bir şəxsdən Dağlıq Qarabağ məsələsində ədalətli olmağı necə gözləmək olar? O cəfəngiyat yazır. Makarian adlı birinin münaqişə ilə bağlı ədalətli nəsə deyəcəyini gözləmək nə dərəcədə doğrudur? Fransada onun kimi çox sayda erməni əsilli jurnalist var. Ötən həftə Ermənistanın baş naziri Fransa senatında idi. O bizim institutda sanki öz evində idi. Burada ötən il noyabr ayında Dağlıq Qarabağın müstəqilliyi barədə qətnamə qəbul edildi. Senatın 99% qətnamənin lehinə səs verdi. Fransada tək bir baxış var. Qarabağ məsələsini ermənilərin gözü ilə görür, ermənilərin qulağı ilə eşidir, onların danışdığı nağılı dinləyirik. Ona görə biz bu görüşlərə qarşı mübarizə aparmalıyıq. Bu görüşlər çox qərəzlidir. Biz hər iki tərəfi dinləməliyik. Hazırda isə Fransanın gözləri, qulaqları və ağzı, erməni gözləri, erməni qulaqları və erməni ağızlarıdır. Fransalı senator vəziyyəti tarazlaşdırmaq üçün Azərbaycana çox sayda Fransalının gətirilməsini, eyni zamanda media, websaytlarla bağlı əsaslı işlərin görülməli olduğunu deyir. Misal üçün, Wikipedia-nın fransızca versiyasındakı gerçək tarixi və həqiqəti bərpa etməliyik. Burada yazılanlar fəlakətdir. Google-da fransızca Qarabağ yazdıqda qarşınıza Ermənistan çıxır. Yəni, websaytla bağlı olan bütün linklər ermənilər tərəfindən təhrif olunub, deyə Natali Gule bildirib.